Ukrayna Silahlı Qüvvələri Qastomel şəhərini Rusiya hərbçilərindən geri alıb. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Qeyd olunur ki, döyüşlər zamanı Rusiyanın onlarla hərbçisi öldürülüb. Məlumata görə, Qastomel uğrunda 2 gün davam edən döyüşlər zamanı Ulyanovskdan 31-ci xüsusi mühafizəçilər briqadasının 50-dən çox hərbçisi həlak olub. Bundan əlavə, Ukrayna hərbçiləri çoxsaylı hərbi qənimətlər, o cümlədən silah, texnika və qarşı tərəfin şəxsi sənədlərini ələ keçirib. Qastomel şəhəri Ukrayna qoşunlarının nəzarəti altındadır deyə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi əlavə edib. Qeyd edək ki, Ukrayna Daxili İşlər Nazirliyi Xarkovun atəşə tutulmasının davam etdiyini bildirilib. Çernigovda vəziyyət gərgindir. Xarkov yaxınlığında rusların 488-ci motatıcı alayı məhv edilib, lakin şəhərin atəşə tutulması davam edir. Gecə saatlarında Ukraynanın cənubunda İzmail, Ryuzhny, Kılya, Belqorod və Dnestrovskdə hava hücumu olub deyə o əlavə edib.